Ötən dərsdə İslam barəsində danışdıq və əzəmətli hədislərdən birini zikr etdik ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına Cəbrail əleyhissalam gəlir. Ona İslam barəsində sual verir və İslamın dayaqlarını biz bunlar barədə məlumat verdik. Bəli. Və sonra Cəbrail əleyhissalam Allah Rasulundan iman barəsində soruşur. Bəli, Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına Cibril ağ paltarda, qara saçlı gəlir, heç kim tanımamış şəkildə səfər əsərləri də yox idi üstündə və İslamı soruşur. Biz keçən dəfə İslamdan danışdıq və sonra soruşur ki, Allah Rasulü iman nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, iman sən iman eləməyin də Allaha, onun mələklərinə, kitablarına, axirət gününə və qədərin xeyrinə və şərinə. Və biz başlayaq Allaha imandan. Allaha iman 4 məsələni özündə əhatə edir. Birinci, Allahın mövcud olmağına iman eləmək. Ki, Allah Teala var. Allaha iman, yəni Allah Teala var. Çünki Allahın varlığını inkar edənlər var. Və Allah Teala'nın varlığını ispat eləyir insanın ağlı, fitrəti, insanın hissləri və həmçinin şəriəti. Şəriət şək yoxdur. Amma insanın ağlına gəlincə, Allah Teala insanın ağlına Quran-Kərimdə xitab edib. Allah Teala buyurur ki, "Əm xuliqu min gayri şeyin, əm humul xaliqun." Onlar başqa şeydən mi yaradıldılar? Yoxsa onlar özləri mi yaradandılar? Allah Teala sual verir sən ya özün yaradansan, ya səni yaradıblar. Sən yaradılansan, səni yaradıblar. Ona görə də Cübeyr ibn Mutim radiyallahu anhu müşrik olanda, o vaxt ki İslam'a gəlməmişdir, gəlir Məkkəyə və Peyğəmbər sallallahu aleyhi ve selləmi qulaq asmaq istəyir. Əvvəl də şair olmuşdu. Özü də əzəmətli şair idi və şeiri bilirdi. Və onun yanına şeytanlar gəlirlər və deyirlər ki, getmə Muhammedin yanına. Onlar Muhammed deyirlər sallallahu aleyhi ve selləmə. Gedmə, o sənə şeir deyil danışacaq və sən şeirlə alınacaqsan. Və Cübeyr ibn Mutim radiyallahu anh onların sözünə qulaq asır orada, getmir. Lakin onlardan ayrılandan sonra özünə deyir ki, əgər şiirdirsə, mən şairəm. Mən onu biləcəm bu şeirdir, yoxsa yox. Mən gedib qulaq asmaq istəyirəm. Və gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm görür ki, Peyğəmbər sallallahu əleyhi və səlləm namaz qılır və Tur surəsini oxuyur. Allah Teala Quran-Kərimdə buyurur ki, Tur surəsində "Əm xuliqu min gayri şeyin, əm humul xaliqun." Onlar başqa şeydən mi yaradıldılar, yoxsa onlar yaradanmıdılar? Və bu sual axışında verilən bir sualdır. Lakin burada elə bir sualdır ki, Allah səndən cavab istəmir. Bu elə bir sualdır ki, bunun içində cavab var. Onlar başqa şeydən mi yaradıldılar, yoxsa onlar özləri mi yaradandılar? Şək yox ki, hər qulaq asan insan deyir ki, biz yaradan deyilik. Yaradan Allahdır. Cübeyr ibn Mutim dedi ki, az qaldı ki, qəlbim sinəmdən çıxarsa. Mən bildim ki, bu bəşər sözü deyil. Və gəldim, dedim ki, "Əşhədü ən la ilahə illallah, əşhədü ənə Muhammed Rasulullah." Sonra.